Maksim Medvedev boşuydu. Kvabane Ovosu aldatdı bir rəqibini. Ovosu keçir növbəti rəqibini sağ tərəf ötürmə. Maksim Medvedev ötürmə cərimə meydançasına. Mahir Emreli zərbə! Mahir Emreli görüşün 45 dəqiqəsində hesabı açır. Emreli ile mübarizədə məğlub ayrılır təkrar. Bax belə rakursdan da sizə təqdim olundu. Medvedev'in əla ötürməsi və Bəhlul hava mübarizəsini uduzur. Emreli isə dəqiq oynayır. Saşa Stamenkoviç Diniyev ile oynayır. Coşkun Diniyev zərbə indirməyə çalışdı. Qarşısı kəsilir. Filip Bozovic irəli ötürmə Mahir Emreli istiqamətində Bəhlul Mustafazadə. Mahir Emreli topu qapı göndərir və gol. Mahir Emreli hesabı 2-0 edir. Görüşün 68-ci dəqiqəsində fərq artır. Qarabağ sabah maçında Filip Bozovic dəqiq ötürmə etdi. Coşkun Diniyev öndə topu itirdi və nəticədə kəskin əks hücum qola yekunlaşır. Ötən mövsümün bombardiri. Stamenkoviç irəliyə çıxdı ancaq. Topa çatmadı və bax burada Ozovic dərhal irəliyə baxır, ötürmə edir. Vujadinoviç də çox ləng davrandı. Bəhlul Mustafazadənin də edəcəyi heç nə yox idi. Qarabağ komandası fərqi bax beləcə artırır. Birə-bir də Zubi Xayme Ozovic Ozovic Mahir Emreli və 4-0 yan xəttə hakimi mərkəzə qaçdı. Mahir Emreli də əsgər salamı. Bu gol əsgərlərimizə gəlsin. Bravo Mahir. Mahir Emreli Qarabağın 4-cü qolunu müəllif olur. Republika stadionunda. Abdullah Zubir. Zubir cərbə meydançasına ötürmə qapı qarşısı əla alır. Zərbə və gol! Mahir Emreli Qarabağın ikinci qolunun müəllif olur. Əla qurulan hücum və hesab arasındakı fərq artır. Mahir Emreli Azərbaycan çempionatında dublə başladı mübarizəyə. 2 gol vurdu. Şeriflə oyunda da 2-ci golun müəllifi məhz Mahir Emreli olur.